Xaçınçay su anbarı 1964-cü ildə tikilməklə Ağdam rayonunun 7000 hektar əkin sahəsini suvarma ilə təmin edibdir. İşğaldan azad olunandan sonra 2020-ci ildə siz bilirsiniz ki, Cənab Prezidentimiz tərəfindən Dövlət Su Komissiyası yaradılıbdır. Dövlət Su Komissiyasının sədri və onun üzvləri dəfələrlə biz burada olmuşuq. Və bununla bağlı olaraq gəldik yerində tanış olanda doğrudan da elə işğala məruz qalmışdı ki, bu ərazi elə bərbat vəziyyətə düşmüşdü ki, demək olar ki, tamamilə dağıdılmışdı. Eyni zamanda da bəndin özü də qəzalı vəziyyətə düşmüşdü və bununla bağlı olaraq komissiya iclaslar keçirtdi və orada təcil olaraq tədbirlər görülməsi tapşırıldı. İlk növbədə ərazi minadan təmizlənildi. Müvafiq qurumlar tərəfindən, hərbi qurumlar tərəfindən. Mina təmizlənəndən sonra burada iqtisadi texniki əsaslandırma və layihə smeta sənədlərinin hazırlanması tapşırıldı. Bununla da bağlı müsabiqə elan olundu və dərhal müsabiqənin qalibi elan olunandan sonra bu işlərə başlanıldı. Müsabiqənin qalibi də indi gördüyünüz kimi Körpü Bina Tikinti şirkətidir. Onun tərəfindən 2 ay öncə işə başlanılıbdır və mən qeyd eləmək istəyirəm ki, burada təkcə bəndin yamacı beton hissəsi 80000 kvadrat metrə yaxındır ki, o da tamamilə beton aşınmışdır. Bu betonun aşınan hissələri 80000 kvadrat metrdə sökülüb, onun beton hissəsi, dəmir hissəsi sökülüb, çıxardılıb, daşınıbdır.